Taşkentlərinin keçmiş başçısı Hədəbiyevin onu 2 il sonra vəzifəsindən etdirməsi növbəti hansı amkarını olacaq sualların aktuallaşdırıb. Uçqardağ bölgəsi ilə rəfərlik etmiş Hədəbiyevin postdan uzaqlaşdırılmasıdan ardından Gedəbəyin hazırki icra hakimi Orxan Mürsəlovun da yaxın dövrdə işdən azad ediləcəyi haqqında iddiaları gücləndirib. Belə xəbərlər dolaşır ki, sövdlü hadisələrində yartmaz fəaliyyəti, lazımsız çıxışları və problemin həllində kənd cəmati ilə düzgün kommunikasiya qura bilməməsi səbəbindən Gədəbəyin başçısı da yola salınacaq. Xəbəri Tribuna Info Azadla bölüşən yerli sakinlərin dediyinə görə, Mürsəlov Çamadanov qatındadır. Məlumatla qaynağı isə qeyd edir ki, Əbiyevin gedişini sürətləndirən demək daş kəsəndə otlaq sahəllərlə bağlı kəndlilərin narazılığı olub, əhalinin örüş sahələrinin zəbt edilməsi barədə haqlı şikayəti yayıldıqdan sonra görüntülər ortaya çıxdı və AB-nin yanlışlara yol verdiyi məlum oldu. Eyniylə Söydlü kəndinin cəmaatı da sosial məhiyyət daşıyırdı və başçı Mürsəlov məsələyə zamanında biganə yanaşmasaydı, hadisələr bu həddə çatmazdı. Ona görə məlumatlar var ki, o da gedir. Bu ideyalar haqqındadır keçən hər kəsin növbəti nişəvləndirməyə hazırdır.